Salam hörmətli izləyicilərimiz, xoş gördük. Bu günləri hardayıq? Masazır qəsəbəsində, Mehri Yaşayış Kompleksində. Gözəl bir evimiz satışa çıxır. Bu bizim dəhliz hissəmizdir. Giriş qapısından daxil olarkən dəhliz hissəmizdə böyük bir qarderobumuz var. Hacı xanım, yəni zəhmət olmasa onu da çəkinə, zəhmət olmasa. Dəhlizdən də birbaşa hara keçirik? Qonaq otağına. Biri qonaq otağımız. Bizim belə bir geniş qonaq otağımız var. Hacı, onun zəhmət olmasa ətraflı götürgünə. Qonaq otağımızdan da eyvanımıza çıxış var. Eyvanımızı da göstərək müştərilərimizə. Hacı, ətraflı bir dənə eyvanı çək. Müştərilərimiz görsün. Orada qarderobumuz da var. Onu da qeyd edilən, göstərgilən müştərilərə. Qayğacımız var. Hamısını göstərgilən, ətraflı müştərimiz görsün. Əziz müştərilərimiz, mənzilimiz əşyalı və əşyasız satılır. İstəyə uyğundur. Kvadrat 50 kvadratdır, 2 otaqlıdır, birdən 2-yə düzəlmədir. Qiyməti isə ən sonda açıqlayacağam. Buradan da keçək yataq otağına. Keçdik yataq otağımıza. Belə bir gözəl mətbəximiz var, zövqlə yığılma. Əşyalarımız hər biri zövqlə yığılıb. Sağ olsun, yəni ev sahibimiz çox səliqəli bir qadındır. Gəlin, gəlin. Bir də pəncərəsi. Aziz zəhmət olmasa buranı da göstər. Əziz müştərilərimiz, evimizlə tanış oldunuz. İndi isə keçək əsas məsələyə. Nəyə? Evimizin qiymətinə. Mənzilimiz iki variantda satılır. Əşyalı və əşyasız. Əşyalı qiyməti 75 min manat. Gördüyünüz hər bir əşya qalmaq şərti ilə heç nə çıxarılmır. Şəxsi əşyalardan başqa. Əşyasız qiyməti isə 70 min manat. Nə qalacaq 70 min manata? Bir dənə qardırob, bir də ki kuxuna mebeli. Qalan nə varsa əşyasızda çıxarılır. Qiymət 70 min manat. Sənəd müqavilədir, kupçaya hazırlanır. Ümumi sahəsi 50 kvadrat metrdir. İstilik kombi sistemidir. Real alıcılarımızı gözləyirəm. Əlaqə saxlamaq istəyən şəxslər 055 243 16 17 nömrəsinə əlaqə saxlaya bilərlər.